Hörmətli vətəndaş, ləksiyimizə işkincisi başlayımız. Bugün çizləq aşkı mən 19-cu il 5-ci ayına 8-ci günü. Həbdəki çarşəmbə. Ləksiyimizin mavzusu bunda. Cunəxə ciddi yığını ki, Prezident Trump-a təqabül turmaqçıb oldu. Lyuhu Amerika gelişini qararı qıldı. Mavzuda xəbər 5-ci ayının 7-ci günü iqtisad. Gezisi deyilən qılın. Xəbər onda başladı. Prezident Trump'ın tüyüksüz ve yokları bir çekti. Besim işletişine duş gelgende, Beycan her kaysı organla ve bölümle pelle akademiyelerinin işki sebep ve taşkırıqa takabül duruş taktikillerini düşünüp, işki kolluk, dayarlık kılıp, işki cihet iqtisatka kayıt kildiğen zerbinin, iqtisatka yetik kildiğen zerbinin aldın el işten. Ciddi tələb qıldı cümləyə xəyişiqinə çıxdı. Şangay İqtisad Gecisi 5-ci ayının 7-ci günü xəbər qılıb bunda görsün. İsmini aşkarlaşdı xalımıqan cüngülük bir nəfər əməldar bunda görsətdi. Bu qədəm bu əhvalda vəqə tüyüksüz partlıdır. Yəni, Prezident Trump tüyüksüz baş qoydu. Cüngül Kompartiyası 5-ci ayının 6-cı günü hər qaysı bölüm və orqanlarının bu vəqənin səbəbini və təsirini düşünüşünə dənəb qıldı. Cüngü Amerika oturusunda əsildə söhbət yaxşı gedib atatdı. İki xəl yadırılıq ixtilab. 200 milyard dollarlıq tuvarı qoyulduğun bayını əməldən qaldırış. Cüngünün tələblərini əmliləşdirişkə söhbət makarı var idi. Cüngü tərəb bolsa yaqından biri pul muamili sahasını əçib etməkçi oldu. Əqli mülüklü qoğdaş, kətəl kapitalını qoğdaş, həm doğrusu dəm tırışcallıq görsətdi. Amerika cüngü oturusu bundaq vəqənin 101 işi məntəqi uyğun əməsdi. Dikin Prezident Trump yəni bir qətəm yox qırı çəkdə besim işlətdi. Doğra, işlətkin, besim işlətkin doğra. 6-cı günü Amerika Suudi əməldarları bundaq görsətdi. Cüngü Dövlət Məhkəməsinin Mavun Vəziri Liyuxu Cüngü tərəb söhbət vəkillə ümüqini başlayıb 5-ci ayının 9-cu günü Vaşinqatdan yetkildi. Ətkildi gəni də gəbcə. Ətkildi gəni. Amerika Qoşmuş Ştatlıq Suudi vəkili Leitzer bundaq görsətdi. 5-ci ayının 9-cu günüdən 10-cu günü gücü Amerika tərəb söhbət vəkillə ümüqi Cüngü tərəb söhbət vəkillə ümüqi ilə Vaşinqatonda Köçürün da vətəndaş. İkisini hep Suudi vəkillər ümumi Washington'da yukarı dərcilikle söhbət ötküzüdür. Bu söhbət əslində 5-ci ayının 8-ci günü ötküzülədi. Ləkin Prezident Trump 5-ci ayının 5-ci günü cüngüqü yana bir qədəm baş qoyuş bilən təqdir silib, nəticədə söhbət bir gün keçikdi. Çünki bir gün burun cüngü tərəf söhbətini keçikdürüşünü oylaşqan. Cüngü Suudi Ministerliği torbiti 5-ci ayının 7-ci günü yeni xəbər tarqıtıb, Amerika Qoşmuş Ştatları Suudi vəkili Leitzer və Maliyyə Ministeri Steven Mnuchin'in təklifi buyunca Cüngü Siyasi Büro Azası Dövlət Məhkəməsinin Mavun Vəziri Cüngü Amerika Söhbəti Cüngü Tərəf Vəkili Başlığı Liyuxı Başlamçılığı da Cüngü Söhbət Vəkillə Ümigi 5-ci ayının 9-cu günüdən 10-cu günü gecə Amerikanı ziyarət qılıb, Amerika tərəf bilən soda, iqtisad məsələsi boyu gecə 10-cu qətəmləq söhbət ötküzüdür. Bəlkə bu söhbət ən axırqı söhbət buluşu mümkün, ixtimallıq kişidir. Bəlkə bu söhbət yenə davamlış mümkün, bu ixtimallıq kişidir. Əgər soda uruşa, işki dövlət otdurusu da, uzurab geçsə, uzun müddət ki söz olub geçsə, onda baxdı da kəm, bərdaşlıq bir eləydi vətəndaş. Mə işini mən ki, Amerika Qoşmuş Ştatları bərdaşlıq bir eləydi. Cüngü çox, əni körümüz vətəndaş.